başlayacaq. Avropa qonlarını işıqlandırma Ailəsinin 24-cü xidmət ilinin prioritetlərinə daxil olacaq. Çünki Ailəz daha bir fəaliyyətini başa vurmaq zərurəti səbəb Ailə Sevinin yaranmasının 23-cü il dövrü tamam olur. Bu müddət ərzində Ailəz xalqın telekanalı ola bilib. Ailəsinin yazdığı 23 illik tarixi Ləman Ələşrafqızılıqla xatırlayaq. Müzik gündə danışmaq, öz ailən haqqında danışmaq qədər asan və çətindir. Bu asan və çətin işi görmək üçün isə çərək azım mənim qədər ailəsə çalışasam. 111 ildir ki, mən ailəsəyəm. Aynə Ailəs isə 23 ildir ki, Azərbaycan xalqının xidmətində. Beləm mən bunu əsl xidmət sayıram. O zamançında bu belə idi, bu gün də belədir. Aynıs yaranana qədər Azərbaycan tamaşaçısı sözün. Əsl mənasında teatr tamaşaçısı idi. İstənilən tamaşaya oturub həvəslə baxır, sonra növbəti həftənin proqramını tamaşa və ya konsert tapmaq ümidi ilə ələk-velək edərdi. Bu proqramda xəbərlərin də yeri vardı təbii, amma tamaşaçı əsl xəbərdən xəbərsiz idi. Aynıs məs belə bir gündə efir məkanına gəldi. Əvvəlcə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri şirkətinin ində onlara cəmi cümətanın 8 dəqiqə vaxt verilmişdi. Bu vaxt çərçivəsində xəbəri də çatdırmalı idilər. Təşəkkürlərimdir. Xatırlayıram ki, studiyada mişrain işləyirdi. Allahım deyir. Elə Allahım adı kəlməsin. Üzə də 70-lərlərsində elmi ateizmi öyrərən təhmişacı çünürünç deyilmə. Və yaxud meydanda üçrəkli bayrağımızın dağılandığı bir vaxtda mağaza dükanlarda Sovet Azərbaycanının bayrağına kəsləndikmək qutluqdan əziyyət çəkən Azərbaycanlımı ət və et məhsullarının qiymətindən az maraqlandırmırdı. Mağaza belə günləri təşkil edirdi hər gün. Amma daha maraqlısı, Dağlıq Qaraqayq ətrafında baş verənlərdir. Hansı ki, hər ildən azı bir nəfər elan olunmamış müharibəyə cəlb olunmuşdu. Kim istəməz ki, öz əzizinin üzünü televizorda da olsa görməsin, doğmasına xəbər tutmasın. Xəbər çatdırmaq missiyası üzərinə götürən aynişçilər bunu vicdanla həyata keçirdilər. Azərbaycan video reportajını Şəhər şəhəri 1 nömrəli həbsxəbindən aparır. Bax bu kadrlar aynişin axısında 1991-ci ildə Xocalda çəkilib. Xocalı müsibətinin yaşanmasından 1 il var. Xocalılar bütün çətinliklərə baxmayaraq hələ ki təsərrüfatla məşğuldular. Ayinşçilər onlara yumurtadan çıxan cücə sayanlara sübut etdirdilər ki, onlar işləyirlər, xəbər istehsalı ilə məşğuldular. Döşməsi standartdır, yatırsız. Yatan dedilə baxırdı. Bu Tam etrafımızda cereyan eden hadiselerdi ama hem de bütün bunları televizyon ekranından görende sanki özümüzü cereyan vurmuş gibi hissedirdik. Sözler yani her şeyde de ifade vermiş olarmış sualıyla. Bugün bu sual o kadar da verilmir. Aynısın 23 yıllık faaliyeti sübut etti ki millet için hayırlı olan her şey ifade verilebilir. Zamanında bunu Heydar Aliyev bile karakterize etmişti. Çingiz Mustafa'yı'nın hususiyetlerine Sadık olarak öz yollarıyla inatla yetmişler. Ve Azerbaycan'da özel televizyon şirketlerinin yaranmasının esasını koymuşlar. Bu işi bacaranlara sağ ol deyirik. Aynese sağ ol deyirik. Nə yaxşı varsa, nə yaxşı, sıralarındayıq.